Avqust ayının 15-i Carnegie Klub'da Dr. Necef Allahverdiyev tərəfindən Xarizmatik Natiq adlı trening keçirildi. Bu treningin əsas məqsədi insanların auditoriya qarşısında çıxış qorxusunu aradan qaldırmaqdan ibarətdir. Xatırladaq ki, təlim həm də stres menecment, şəxsi inkişaf və motivasiya treningini özündə birləşdirir. Dr. Necef Allahverdiyev bildirdi ki, treningin metodikası 20% teoriki, 80% isə praktiki məlumat xarakteri daşıyır. Proqramı tam öyrənmək üçün neçə müddət dərslərdə iştirak etmək lazımdır? Xarizmatik natiq proqramını öyrənmək üçün təqribi 16 dərsdən ibarət bir kurs var ki, onu bitirmək lazımdır. Həftədə 2 dəfə keçirilən bir kursdur. Haradasa dərslər 3 saat, 3 saat yarım davam edir. Natiq olmaq üçün müraciət edənlərin arasında daha çox hansı yaş təbəqəsi üstünlük təşkil edir? Çox maraqlıdır ki, çox fərqli bir diapazon var. 12-13 yaşından tutmuş, ta 50 yaşacan olan müraciət edənlər var. Təbii ki, əsas etibarilə tələbələr müraciət edir. Amma dediyim kimi, həm şagirdlər var, həm də ki, ali təhsil universiteti müəllimlərinə müraciət edənlər var. Unutmayın ki, gözəl kariyera qurmağın əsas şərtlərindən biri də natiq ola bilmək bacarığıdır. Türkan Sadıqzadə, Fidan Qanizadə, Gənc Xəbər.